Qızımın ən çox sevdiyi qəlyanaltılardan biri blinçikdir. Hər dəfə blinçiklərin içini ya ətlə ya da şirin kəsmiklə doldururam. Çox ləzzətli olur. Bu gün sizə ətlə doldurulmuş blinçikin reseptini yazıram. Ətli blinçik 16 balaca və ya 8 iriçi doldurulmuş blinçik üçün ərzaqlar. Blinçik üçün 2 yumurta, 1 xörək qaşığı şəkər tozu, bir çimdik toz, 2 stəkan süd. Ağır dietik qlincix stesnə 1/2 stəkan süd, 1 stəkan su istifadə edin. Bilbil 5 stəkan, 12 xörək qaşığı duru yağ, çiçim 500 qram. Əvvəl zeytili hazırlayın. Bunun üçün tavada təxminən 2 xörək qaşığı duru yağı qızdırıb, bu yağda soğan və əti tez-tez qarışdıra-qarışdıra bərabər qızardın. Mən ətsə soğan qızardıqdan sonra onu ət çəkən maşından keçirirəm ki, koma-koma qalmasın, iç narın olsun, amma bu istəy görədir. İçi duzlayıb istildleyin. Əgər kaloriyası az blintik istəyirsinizsə, onda əti qızartmaq yerinə tikə malətini duzlu suda bişirin, sonra ət çəkən maşında çəkin, yağda qızardılmış soğan əlavə edin. İndi isə blintikləri hazırlayın. İndi qabda xəmirin ərzaqlarını yaxşıca qarışdırın. Kiçik tavanın dibinə yağ sürtün. Blinçikin xəmirindən təxminən 1/4 stəkan götürüb tavaya tökürəm. Blinçikləri kiçik edirəm. Ona görə də az xəmir tökürəm. Əgər iri blinçik etmək istəyirsinizsə, onda iri tavadən istifadə edərək xəmirin miqdarını da artırın. Həmirli tavaya tökən kimi, tavanı o tərəf, bu tərəfə ayın ki, həmir yayılsın. Blinçikin bir tərəfi qızaran kimi, o biri tərəfinə çevirib qızardın. Hər blinçikin ortasını hazırladığınız içdən qoyun. İndi isə tavada azacıq duru yağ qızdırın. Blinçiklərin hər iki tərəfini bu yağda azacıq qızardın. Bunu etdiyinizdə blinciklər kib olacaq və iti dağılmayacaq. Qızarmış blincikləri salfet kağızının üstünə qoyub yağını çəkdirin. Yeməyin az kaloriyalı olması üçün doldurulmuş blincikləri yağda qızartmasanız da olar. Sonra isə süfrəyə verin. Mumş olsun.